Və biz davam edirik. Mən növbəti mövzumuz əziz tamaşaçılarımız nəzərinizə çatdırım. Xroniki yaralar, onların düzgün müayinə və müalicəsi haqqında və qurd xəstəlikləri haqqında məlumat vermək üçün mən qonaqlarımızı studiyamıza dəvət edirəm. Vimay klinikasının rəhbəri, estetik plastik rekonstruktiv cərrah Mir Əzimzayıdı və Vimay klinikasının parazitoloqu. Azərbaycan Tibb Universitetinin dissertantı, mən nəzərinizə çatdırım ki, həmçinin müxtəlif mükafatlar laureatı Maya Rüstəmova. Buyurun. Xoş gəlmişsiniz. Necəsiniz? Sağ olun. Təşəkkür edirəm gəldiyinizə görə. Buyurun, təşəkkür edirəm. Buyurun, keçin əyləşə, zəhmət olmasa. Və bu tərəfdən alardıq sizi, doktor, daha aydın görsün tamaşaçılarımız və tamaşaçılarımızın nəzərini çatdırır ki, bizim proqramımız canlı yayımlanır. Suallarınız olarsa, həkim altxətiş Instagram səhifəmiz sizin üçün aktivdir, yazıb göndərə bilərsiniz. Və istəyirsiniz, doktor Mir Əzimzayı, sizdən başlayaq. Ümumiyyətlə, yəni mən eşitdiyimə görə Vimay klinikasında, yəni biz bir dəfə də bunu qeyd eləmişdik tamaşaçılarımız üçün ki, bir mərkəz açılmışdı. Burada məhz xroniki yaraların müayinəsi və düzgün müalicəsi ilə məşğul olursunuz. Bu haqda ilkin olaraq məlumat verərdiniz. Çox sağ olun, əvvəl bizi dəvət etdiyinizə görə. Siz sağ olun. Həqiqətən də biz ilk dəfə sizinlə bərabər olduğumuzda biz onu qeyd eləmişdik. Bu günləri bu xəstəliklərdən əziyyət çəkən, hətta amputasiya olan əl və ayaq itirmə nəticəsində insanlarımız nə qədər əziyyət və psixoloji stres keçirirdilər. Amma biz çox şükür ki, bugünkü gündə, yəni biz onu mən fəxrlə deyirəm, həqiqətən də biz artıq bu mərkəzin yaradılması, artıq səyyari şəkildə müalicə deyil, artıq mərkəzləşmiş bir formada Vimay klinikasında bu mərkəzi biz açdıq və bunun həqiqətən də insanlarımıza çox böyük faydası var və hətta bu yaxınlarda dünən üçün bizim bir xəstə vardı, tam amputasiya qərarı verilmişdi o xəstə haqqında, amma biz həkimlər, sağ olsun həkimlərimizlə bərabər onu tam geniş müzakirə elədiyindən sonra, bütün müayinələrdən keçdikdən sonra artıq xəstə bu günləri demək olar ki, sağalma səviyyəsindən gəlib, amputasiyadan qurtuldu. Mən hər zaman bu sistemə girəndə, mən artıq deyirəm ki, biz amputasiya son devizi altında bu sistemə giririk. Amma o günləri çox şükür ki, bu istəyimiz tam alınıb və xəstələrimiz artıq sağalır. Və bundan mən bütün tamaşaçılarımıza və bundan əziyyət çəkən bu, deyək ki, yara mərkəzi, deyək ki, mən biraz da geniş açıqlığı vermək istəyirəm. Bu yara, yəni xroniki yaralar deyəndə, bu şəkərdən yaranmış xəstəliklərdir və yataq yaralarıdır. Əməliyyətdən sonra, 14 gün sonra sağalmayan yaralardır və həqiqətən də, artıq bu xəstələr bu günləri mərkəz olaraq Vimay klinikasında müalicə olunur. Tam əminliklə və tam rahat şəkildə buyurub bizə müraciət eləsinlər və onlar artıq üzücülər şəkildə evlərinə gedə bilərlər. Nə qədər gözəl. Bu barədə yenə biz aslanlar davam eləyəcəyik mövzumuz. Maya xanımla davam eləmək istəyirəm. Maya xanım, bizə də çox suallar ünvanlanır. Sizin vasitənizi təbii ki, maarifləndirmək istəyirik tamaşaçılarımızı. Məhz qurd xəstəlikləri barəsində tamaşaçılarımıza məlumat verməyinizi xahiş edərdim. Bəli, bugünkü gün qurd xəstəlikləri çox geniş yayılmışdır. Yəni, həddindən artıq bu xəstəliklərlə bizə müraciət edən pasiyentlərimiz var. İstər uşaqlarda, istər böyüklərdə qurd xəstəliyi, yəni, ola bilir. Qurd xəstəliyi olduqda su və qida vasitəsilə, qoyulmamış meyvə, göyərti, tərəvəz vasitəsilə insan orqanizminə yoluxa bilir. İnsan orqanizmində nematohelmintis və platelmintis girdə qurdlar parazitik həyat keçirirlər və demək olar ki, ən kütləvi helmintozlardan, nematotozlardan biz danışırıq. Hər dəfə nematodozlar əsasən askaridoz, trixosefalioz, enteribios, tükbəş və bezqoyruqlardır. İnsan orqanizminə sistetozlara da tək-tək hallarda rast gəlmək olur. Yəni, bu da insan orqanizmində olan qurd növləridir ki, teniarinxoz, tenioz, immunolepidoz, eqnokokkoz, difilobiz.
prioz, yəni bu qurd növləri də insan orqanizmində ola bilir. Helmintlərin orqanizmə patogen təsiri təkcə onların lokalizasiya etdiyi orqanların patologiyası ilə deyil, həm də insan orqanizmə ümumi təsirləri ilə bağlıdır. Ümumilikdə demək olar ki, orqanizmdə əgər qurd xəstəliyi olarsa, bir çox xəstəliklərin törənməsinə səbəb olur. Və yaxud görürsünüz ki, qurd xəstəlikləri olduqda, ağız suyunun ifrazı, diş qıcanmaları zamanı belə əlamətlər olduqda mütləq şəkildə müayinələrin aparılması önəmlidir. Qurd xəstəliyi orqanizmdə olduqda həzm prosesinin pozulması, iştahanın pozulması, ağız qoxusunun olması, qarın nahiyəsində küt-küt ağrıların olması, hətta allergik reaksiyaların olması ilə özünü büruzə verir. Qurd xəstəliyi uşaqlar qurd xəstəliyini daha pis keçirirlər. Yəni, qurd xəstəliyi uşaqlarda olduqda qavrama qabiliyyətinin pozulması, uşaqların inkişafına təsirini göstərir. Hətta görürsünüz ki, huşsuzluğa belə gətirib çıxarda bilir. Zihni və fiziki zəifliyə, əsəbilik, yorğunluq, yəni baş ağrısı, baş gecəllənməsi, ürək bulanma, qusma halları ilə də müşahidə oluna bilir. Ümumilikdə, hansı qurd xəstəliyinin əlaməti olarsa, ilk öncə müayinələr aparılmalıdır və orada hansı qurd xəstəliyi aşkarlanırsa, o zaman həkim tərəfindən müalicələrin aparılması önəmlidir və qurd xəstəliyinin növündən asılı olaraq müalicələrin aparılması daha məqsədə uyğundur. Mən burada onu qeyd etmək istərdim ki, mən müalicələrimi təbii üsullarla aparıram. Təbii üsullarla apardığımız müalicələr daha effektli, daha əlverişli olur və bəzi qurd növləri var ki, pasientlərimiz onları qurdların orqanizmdən xarici olmasını özləri də görə bilirlər. Və əziz tamaşaçılarımız, mən bir də xatırlatmaq istəyirəm ki, qonaqlarımız Vimay Klinikasının rəhbəri, estetik, plastik, rekonstruktiv cərrah Mirəzim Zayidov və Azərbaycan Tibb Universitetinin dissertantı, həkim parazitoloq Maya Rüstəmovadır. Doktor Mirəzim, doktor, biz sizlə davam edək. Qeyd elədiniz ki, Vimay Klinikasında yara mərkəzində bir daha təkrar edirik ki, təbii ki, xroniki yaraların, uzun müddət davam edən xroniki yaraların müalicəsində məşğul olursunuz və təbii ki, tamaşaçılarımıza çatdırdınız ki, amputasiya olunmağa qədər çıxan xəstələr var ki, siz klinikada məhz onlardan da tamamilə sağalmasını müalicə edirsiniz. Bu haqda istəyərdim, bir məlumat verərdiniz tamaşaçılarımıza. Həqiqətən də bu xəstəlikdən əziyyət çəkən çox insanlar var. Bu dünyada böyük bir qlobal bir problem olduğu kimi bizdə də eyni şəkildə bu günləri onların doğru düzgün müalicəsi sistemi, müasir üsullarla biz bu sistemi Türkiyə, Almaniya və Bimay Klinikası olaraq həyata keçiririk. Bu günləri bizim həkimlərimiz həm Türkiyədə, həm Almaniyada onların burada, bilirsiniz, sizin verilişinizdə də olmuşlar olar. Və ən yeni müasir üsullarla, yəni yaranın tək sarğı ilə, üsulu ilə yara sağalmır. Bunun həm doğru düzgün müalicəsi və oksigenoterapiya. Bizdə xüsusi cihazlar var, o yaralara xüsusi oksigen verir və o yarada yaranan eksudadı və o mayanı oradan xaric edir. Bilirsiniz, yarada əyərləri eksudat maya qalırsa, o yaranın sağalması gecikir və yara daha da genişlənməyə başlayır. Amma bu günləri artıq o cihaz vasitəsilə biz yarada olan o eksudatı, o mayanı orada xaric eləyib və ora natri xlorla yuyub oksigen verilir. Bu oksigen də bilirsiniz ki, toxumları aktivləşdirir və onların bərpalarını kömək eləyir və bu xüsusi aparat vasitəsilə, yəni onları da kapilyar damarları başlayır hərəkət etdirməyə və onları qıcıqlandırır, yatmışları elə bir oyadır. Yatmışları oyadığında başlayır kapilyar damarlar da aktivləşməyə və onlar aktivləşdiyi şəkildə yaranın daha tez və xəstənin hətta bu yarada biz xəstəni cihazı bağladı, xəstəni evə göndəririk cihazdan bərabər. O 3 gün müddətində qalır. Yaraların hər gün açılması bilirsiniz ki, sağalmanın daha da gecikdirilməsidir. Biz bu yaralarda 3 gün həm bir xəstələri dəvət edirik və xəstələr gəlir. Həm orada lazım olan laborator müayinələrdir və yaxud da bizim həkimlərin, endokrinoloqun məsləhətidir, ümumi cərrahların məsləhətidir, kardioloqun, ümumi biz konsultasiya edirik həkimlərimizlə və hansı yönlə yanaşmaq lazımdır o xəstəyə. Və bu yaranma səbəbi,
əgərləri damarla bir problem varsa, həmin dəqiqə o damar problemi də aradan qaldırılır və xəstəmizə həqiqətən də yaşadığı o çətin, əziyyətli günləri artıq bundan sonra yaşadısında daha rahat yaşaya bilsin və mən buna deyərdim ki, konfort müalicə sistemi. Və biz bu yaralarda bir yataq yaraları var. Bilirsiniz, yataq yaralarından xəstəxanaya gələ bilməyənlər var. Bizim xüsusi qrupamız var. Onlar evlərə gedir. Və bilirsiniz, yataq yaralarında yəni ailə olaraq, ətraf olaraq çox problemli və psixoloji streslər yaşayırlar. Bu psixoloji stresləri yaşamamaq üçün üfünətdən, qoxudan və o cihazları biz o xəstəyə bağlayırıq və heç bir üfünət, heç bir qoxu olmur. O aparat qalır orada, o aparat vasitəsilə artıq həm ətraf başlayır sevinməyə, həm xəstənin özü sevinməyə, həm də yara daha da erkən sağalır. Və bu sistemləri... Qrup şəklində də evə göndərdikdə? Bəli, bəli, qrup şəklində də göndərir evə. Bu evdə o xidməti göstərirlər və həqiqətən də... Evdə göstəriş verirlər, yoxsa necə hər gün özləri gəlib məşğul olurlar bu barədə? Yox, yataq yaralarında evdə gediblər, yəni ki, o xidməti göstərirlər. Amma ayaq üstə gəzən xəstələrimizi biz xəstəxanaya dəvət edirik və əgərləri yataq xəstəsi olan xəstələrimizdə biz göndəririk orada xüsusi müayinələr, laborator müayinələr, hətta kardioloqu, bütün hamısını göndəririk evə qrupa şəkilində. Orada baxırlar, onun problemi nədirsə, əgərləri, yenə edirəm, yataq xəstələrinizdə, yataq yarasından yaranmış yaralarda hər hansı problem varsa, biz onu xəstəxanaya özümüz gətiririk və xəstəxanada o xidməti göstərib rahat bir şəkildə göndəririk. Nə gözəl, gözəl mesajlar vermiş oldunuz tamaşaçılarımıza və digər, istəyirəm, digər bir məsələ, Maya xanım, hər dəfə tamaşaçılarımızı marifləndirirsiniz. Ümumiyyətlə, ödün yığılması haqqında bizə suallar da çox ünvanlılar. Nə deməkdir, necə həyata keçirilir? Bəli, ödün yığılması, biz bu sualla tez-tez rast gəlirik. Çox əlverişli bir prosedurdur. Ödün yığılması dedikdə öddə olan qatı möhtəviyyətin xaric olmasıdır. Ödün yığılması çox, yəni mənim tərəfimdən təbii üsullarla həyata keçiririz, onsuz, ağrısız bir üsuldur. Qeyd etmək lazımdır ki, qaraciyərdə öd fasiləsiz olaraq hasil olunur ki, bu da öd kisəsindən yığılır və öd kisəsinin öd yollarının müvafiq peristaltikası hesabına 12 barmaq bağırsağa boşalması ilə başa gəlir. Ödün yığılması dedikdə biz bu prosesi həyata keçirdikdə burada mədə bağırsaq prosesinin, yəni mədə bağırsağın yığılması da həyata keçirilir. İstər dəri xəstəliklərində, istər öddə olan qatılaşma çöküntü zamanı daha gözəl effekt verir ödün yığılma prosesi. Belə halda biz ilk öncə müayinə aparırıq. Bizim klinikamızda çox gözəl laboratoriyamız var, aparatlarımız var və biz ödün yığılma prosesində ultrasəs müayinəsi, yəni uzi aparatı vasitəsilə ilk öncə orada yoxlayıb baxırıq və ona uyğun biz bu prosesi həyata keçiririk. Əgər öddə daş olarsa, bu zaman öd yuyulmaz. Biz belə lembliozlu xəstəliklərdə, qurt xəstəliklərində də ödün yuyulması çox əlverişlidir. Hətta onu da demək istərdim ki, qurt xəstəlikləri olduğu halda belə biz bunu həyata keçirdikdə çox gözəl effekt əldə edirik ki, belə halda da çox yaxşı nəticə olur. Doktor, mürəzim doktor, biz sizinlə davam eləyək və digər bir məsələ, ümumiyyətlə, klinikada həm də digər cərrahiyyə şöbəsində fəaliyyət göstərir. Bu haqda məlumat verməyinizi istəyərdim. Bir də ümumiyyətlə, xroniki yaraların məhsizin yara mərkəzində sağalmasının müddəti haqqında da tamaşaçılarımızı, təbii ki, fərdi olaraq yaranın dərəcəsindən asılı olaraq dəyişir. Müddət haqqında da məlumat verərdiniz. Bəli, gözəl məqama toxundunuz. Bu günləri bəlkə də insanların bəzi düşüncələri ola bilər. Yəni ki, estetik cərrahiyə ilə bu yara nə əlaqəsi ola bilər? Düzdür, biz klinik olaraq o sistemi qurmuşuq və həqiqətən də bu yaraların erkən sağalması, deyək ki, 3 il, 5 il əziyyət çəkmiş bir xəstəni biz bir ayda sağaldırıq və bir ayda tam, deyək ki, yara möhtəviyyatında infeksiyadan arındırıb və təmizlədiyindən sonra biz plastik cərrah olaraq biz ona özündən alınmış dəri qrefti köçürdürük. O dəri bizdə düzdür, slaytlarımız var. İnşallah qismət olar bir günləri verilişimizdə slaytları göstəririk əvvəli və sonrası. Biz ora dəri köçürürük. Yara tam sağaldıqdan sonra, infeksiyadan qurtulduqdan sonra artıq tam hazır vəziyyətə gəldiyində artıq onun
dəri köçürülmə məqamı gəldiyində biz dəri köçürürük, xüsusi qreft köçürürük, özündən alınmış və bir ay müddətində o sağalır və estetik olaraq görünüşü də gözəl olur. Həqiqətən də, yəni xəstə əvvəlki yarasına baxaraqdan və sonraki bizim qreft köçürdüyümüzdən sonra, dəri köçürdüyümüzdən sonra gördüyü yarada xəstənin nə qədər psixoloji durumu yaxşılaşır və bizdə psixoloq da var, psixoloqumuz da xəstələrlə söhbət edir. Və həqiqətən də uzun müddət əziyyət çəkdiyi, o stresli yaşadığı xəstələri bilirsiniz. Həm müalicəsi çətin olur, həm də ki, onların geri dönüşü çox çətin olur. Amma çox şükür, qrup halında biz onu daha yüksək səviyyədə onu yerinə yetiririk. Yəni, əksər hallarda sizin də qeyd etdiyiniz kimi bu yaralar diabet çəkən gepatiya, yəni şəkərli diabet nəticəsində yaranan yaralar. Bəli, şəkərli diabet nəticəsində və yaxud da əməliyyatdan sonra endokrinoloq, bəli, endokrinoloqun məsləhəti mütləq, yəni biri başda olaraq şəkərli xəstələrimizdə endokrinoloqun məsləhəti ilə və bütün müayinə və bütün tibbi müayinələrdən keçdikdən sonra biz oturub bir iclas olaraq xəstənin yaxınları və yaxud xəstənin özü olur orada və açıq şəkildə biz o xəstənin danışırıq və izah edirik ki, həqiqətən də filan müddətə qədər sizin xəstəliyi davam edə bilər və filan müddətdə xəstəlik sağala bilər. Və qarşılıqlı olaraq razılaşma yolu ilə biz ondan sonra o xəstələri müalicə edirik. Bir də bizdə cərrahiyyə şöbəsində bizdə profillərimiz geniş profilli bir klinikada. Bizdə video görüntülü əyərləri Almaniya ilə və yaxud da Türkiyə ilə əlaqə saxlamaq lazımsa, video görüntülü olaraq əməliyyatxana ilə birbaşa biz əlaqəmi saxlayırıq, lazım olanda da məsləhətimizi alırıq. Və bizim də dəvət elədiyimiz həkimlər sizin klinikaya, Türkiyədən, Almaniyadan, onlar da periodik müntəzəm olaraq gəlir? Bəli, müntəzəm olaraq. Demək olar ki, biz hər həftə biz onlarla video görüntülü danışırıq və xəstələrimizi qarşılıqlı olaraq müzakirə edirik və əgərləri çatışmayan bir problem varsa, həmin dəqiqə onu aradan qaldırırıq. Və Maya xanım, sizinlə davam edək. Ümumiyyətlə, saçın tökülməsi haqqında, mən bilirəm ki, bu saç tökülməsi dərdə müəyyən problemlərin təbiisi olan müalicəsi ilə də məşğul olursunuz. Təbii ki, atda yatan səbəbdən asılı olaraq müalicə necə həyata keçirilir? Bəli, istər saçın tökülməsində, istər dəri xəstəliklərinin olduğu halda da burada da qurd xəstəliklərinin təsiri ola bilir. Ümumilikdə, yəni saç tökülməsi zamanı bəzi şəxslərdə görürsünüz ki, qurd xəstəliyi olmaya da bilər. Çünki saçları tökülməsi, mədə bağırsaq da patoloji pozulmalar zamanı da yarana bilir. Hətta görürsünüz ki, qan azlığı, anemiyalar zamanı, istər vitamin çatışmamazlığı, əsəbliklə əlaqəli də saç tökülmələri yarana bilir ki, bu halda da baxırsınız ki, yəni orqanizmdə hansı bir qurd növü varsa, belə halda biz ilk öncə müayinələr aparırıq, belə halda da saç tökülmələrinə gətirib çıxarda bilir. Çünki qurd xəstəliyi olduqda mədə bağırsaqda da patoloji pozulmalara təsirini göstərir, qan azlığı, anemiyalar da yarada bilir və yaxud görürsünüz ki, vitamin orqanizmə yəni yetişə biləcək vitaminlərin qarşısını ala bilir. Belə halda da saç tökülmələrinə gətirib çıxarda bilir. Bizim klinikamızda çox gözəl aparatımız var, saç analizatoru. Biz orada saç kökünü yoxlayırıq, baxırıq və laboratoriyamız var. İstər qurd xəstəliklərindən bağlı, istər saç kökünün demodeks, yəni analizləri hamısı bizim klinikamızda var ki, biz ilk öncə müayinələr aparırıq. Apardığımız müayinələr zamanı istər daxili və xarici müalicələr birlikdə aparıldıqda daha gözəl effekt əldə edə bilirik. Qurd xəstəliklərinin orqanizmdə törətdiyi fəsadları da bizim müalicəmizdə yəni aradan qaldırır ki, bu da daha gözəl nəticə verir. Demək olar ki, saçların tökülməsi üçün biz mezalardan da istifadə edirik. Yəni, baxırıq, saçın kökü yoxlanılır. O, əgər lazım olarsa, biz burada mezalardan da istifadə edirik. Təbii, bizim mənim tərəfimdən hazırlanan saç maskaları, saç kremləri, saç losyonları, saç balzamları var ki, biz burada saçın növünə uyğun olaraq bunları da tətbiq edib daha gözəl effekt əldə edə bilirik. Mən üzr istəyirəm, Maya xanım sözünə əlavə edəyim. Həqiqətən də bilirsiniz, dünya artıq yəni kimyasal müalicələrdən daha çox təbii müalicələrə doğru gedir. Həqiqətən də bizim klinikada Maya xanım təbii üsulla bu müalicələri və bilirsiniz ki, uşaqların və böyüklərin, hətta yaşlıların nə qədər əziyyət çəkdiyi
yəni qurtdan əziyyət çəkdiyi və qarında hər hansı bir ağrı olduğunda müayinə elədiyində heç bir problem, heç bir fəsad tapılmayanda onda insanlar qalırlar çıxılmaz vəziyyətdən. Amma bu günləri bizim klinikada biz ailə olaraq, qrup olaraq həqiqətən də xəstə, biz xəstəyə bir müştəri kimi baxmırıq. Biz ona özümüz kimi baxırıq, bir insan kimi baxırıq. Həqiqətən də bir insanın yaradılması və müəyyən yaşa gəlib çatılması, o, yəni ki, onu Allah bilir ki, hər valideyn və yaxud da insanın özünə qədər əziyyət çəkir. Amma biz ona sadəcə özümüz olaraq baxdığımız üçün, biz hər zaman xəstə gəldiyində biz onu geniş şəkildə müzakirə edirik. Həqiqətən də buna bu ehtiyacdır, yoxsa deyil. Ehtiyac olmayanı biz məsləhət görmürük. Mən, bizim şəxsən klinikamızın nümayəndəsi Maya xanım, çox geniş şəkildə müzakirə etdiyidən sonra müalicələri başlayır eləməyə. Ona görə mən bütün müştərilərimizdə, yəni paçetlərimizə, dostlarımıza, mən xəstə deməyim, heç kim xəstə deyil. Sadəcə narahat olan şəxslərə müraciətim odur, buyursunlar, rahat-rahat müraciət edə bilərlər. Doktor, mən xroniki yaralara yenidən qayıtmaq istəyərdim bu mövzumuza. Məhz yaralar sağaldıqdan sonra təbii ki, yara mərkəzində qeyd elədiniz. Onların yenidən residivləşmə, geriyə qayıtma ehtimalı nə dərəcədə olur? Atda yatan səbəbdən asılı olaraq təbii ki. Əgərləri, biz xəstə əgərləri sağaldıqdan sonra, evə göndərdikdən sonra, əlbəttə ona xəstənin öz qulluğu lazımdır. Həqiqətən də ona doğru düzgün qulluq etmədikdə və yaxud da şəkər xəstəsi də şəkərini normal səviyyədə saxlamırsa, onda əlbəttə sonra problemlər əmələ gələr. Ona görə biz onları 3 aydan bir xəstəxanaya dəvət edib və onları müayənə edirik. Və əgər gələ bilməyən olursa, telefonu veririk, bizdən telefon əlaqəsi saxlayır və hər hansı bir fəsad olduğunda erkən qarşısını almaq üçün. Maya xanım, bayaq qismən də olsa siz toxundunuz dəri problemlərinə, ki, saç tökülməsi ilə yanaşı, həmçinin dəri problemlərində təbii üsula yenidə aradan qaldırırız. Bu haqda bizim tamaşaçılarımıza məlumat verərdiniz. Bəli, doktor söylədiyi kimi bizim klinikamızda çox gözəl yara mərkəzi var. Ümumiyyətcə bizim klinikamızda dəri xəstəliklərinin çox gözəl müalicələri həyata keçirilir. İstər dəridə olan sepkilərin, sızanaqların olduğu halda belə biz çox gözəl təbii üsullarla müalicələrimizi həyata keçiririk. Yəni, mənim tərəfimdən təbii üsullarla müalicələr həyata keçirilir və dəri insan orqanizminin xarici görünüşüdür. İnsan üçün yəni, görünüş olaraq önəmlidir. Bunun üçün də biz dəri xəstəliyinə bizə müraciət edən xəstələrimizdə ilk öncə müayinələr aparırıq. Burada qurd xəstəliyinin də dəriyə çox böyük fəsadları təsiri var ki, belə hallarda da dəridə istər qaşınmaların olması, allergik reaksiyaların olması, hətta yuxarı tənəfüs yollarının allergiyasının olduğu halda belə qurd xəstəliyinin təsiri olur. Bunun üçün də biz ilk öncə müayinələr aparırıq. İstər bəzən onu da qeyd etmək istərdim ki, elə dəri xəstəlikləri var ki, mən hər dəfə bunu danışıram ki, qurd xəstəliyi ilə bağlı dəri xəstəliyi ola bilir. Ancaq bəzi şəxslərdə dəri xəstəliyi ola bilər ki, orqanizmdə yoxlanış zamanı qurd aşkarlanmaya bilər. Yəni, belə halda da biz ilk öncə müayinələr aparırıq. Əgər orada qurd xəstəliyi aşkarlanarsa, bu zaman biz təbii üsullarla həyata keçiririk. Bəzən görürsünüz ki, qurd xəstəliyinin əlamətləri olduğu halda belə müayinə aparmadan müxtəlif dərman preparatlarından istifadə edirlər. Və yaxud istər özləri, istər uşaqlarında. Ayda biz rast gəlirik bizim pasiyentlərimizdən bizə müraciət etdikdə. Deyir ki, biz il boyu ayda 2 dəfə qurd dərmanından istifadə edirik ki, profilaktik olaraq qarşısını alaq, bizim uşağımızda, özümüzdə qurd xəstəliyi olmasın. Belə hallar düzgün deyil. Hədsiz çox qurd dərmanı qaraciyərə zərərlidir, başqa orqanlarda zədələyə bilər. Yəni, onu ilk öncə müayinə aparılmadan və hansı qurd xəstəliyi aşkarlanmadan belə hədsiz çox dərman preparatı istifadə etmək olmaz. Ümumilikdə mən deyərdim ki, bizim klinikamızda çox gözəl laboratoriyamız var ki, nəinki qurd xəstəlikləri üçün, bütün xəstəliklərin yoxlanışı üçün, bütün
aparatlarımız var, laboratoriyamız var və orada qurd xəstəliyinin əlamətləri olduğu halda istər diş suyunun, dişlərin qıcanması zamanı, ağız suyunun ifrazı zamanı bizim klinikamıza müraciət edib müayinə oluna bilərlər və bizim tərəfimizdən də aparılan müayinələr zamanı hansı bir xəstəlik aşkarlanarsa, müalicələrimiz tam dəqiq və düzgün həyata keçirilir. Doktor Mirazım, doktor, sizinlə biz davam edəyək. Proqramımızda sizinlə olan vaxtın bitməsinə də az qalıb. Sonda şəkərli diabetlə əlaqədar qeyd elədiniz ki, təbii ki, artıq yara mərkəzində endokrinoloqla birlikdə müalicə edirsiniz. Bundan başqa, məsələn, əgər varikoza bağlıdırsa, varikoza bağlıdırsa, biz damar cərrahlarımızdan onlarla məsləhətləşib və onu yaradan, o damar problemini aradan qaldırırıq və ondan sonra müalicələrimiz davam edir. Bizim vaxtımız, sizin olan vaxtımız bitdi. Mən çox təşəkkür edirəm gəldiyiniz üçün, faydalı məlumatlarınız üçün, yenə gəzdiyik istəyirəm. Və əziz tamaşaçılarımız, mən bir daha xatırladım ki, qonaqlarımız Vimay Klinikasının rəhbəri, estetik, plastik, rekonstruktiv cərrah Mirazim Zayedov və Azərbaycan Tibb Universitetinin dissertantı, həkim parazitoloq Maya Rüstəmova idi. Digər mövzumuza keçməmişdən əvvəl isə mən sponsorumuz olan Dünya Göz Bakı Xəstəxanasına təşəkkürümü bildirirəm və bəzi məlumatları sizin nəzərinizə çatdırmaq istəyirəm, əziz tamaşaçılarımız. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünya Göz Xəstəxanalar Qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. 100 minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünya Göz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünya Göz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz işi linzalarının tətbiq edildiyi katarakta əməliyyatları, mikrocərrahiya təcrübəsini tələb edən koronaya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və veytin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünya Göz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz. Bir daha təşəkkürlər Dünya Göz Bakı Xəstəxanasına.